realmente es injusto que un equipo de dar descanso a 10 jugadores y otro no puede hacerlo. Pero bueno, esto está montado así, yo tengo que aceptarlo. Mağlub olduq və mən bunu qəbul edəməliyəm. Ravan da buna yaxşı hazırlaşmışdı. 10 dənə oyuncusunu da gündə aparmamışdı özündən Zakaqala səfərində. Supongo que van descansar también contra el Elche 10 jugadores también. İnan gözləyirəm ki, Neçiyə qarşı oynayanda da 10 dənə oyuncusunu istirahatə göndərəcək, istirahat edəcək. Pero bueno, aparte de esto, futbolísticamente, bueno, hemos jugado 120 minutos, no hemos podido marcar un gol a Ravan. İdman cəhətdən danışaq, 120 dəqiqə oynadıq, gol vura bilmədiyim, ona görə nə yapalım. Esto es normal, que te castiga el futbol. Hemos tenido muchas oportunidades, Ravan ha tirado una vez. Momentlarımız var idi. Y hasta luego. Momentlarımız var idi, gol vura bilmədi və Ravana moment düşdü, bizi cəzalandırdı, vurmayana vural da prinsipi. Nos faltó suerte, pero bueno, quizás no la merecemos. Əlbəttə, bəxt amilləri oynadı, bəxtimiz də gətirmədi. Ola bilsin ki, bəlkə biz layiq deyilik yarı final oynamaq. Nosotros ahora, bueno, tenemos que levantar el vuelo. İndi yenidən Samaritu qaldırmaq lazımdır. Nos queda la liga solo y vamos a pelear por su vuelo. Və çempionatdan bu arada parmaq qalır. Europeos. Və sona qədər də Avropaya rəstə qazanmaq üçün mübarizə aparacaq. Por supuesto que estoy triste, como todo el mundo, con mis jugadores, porque, bueno, quedarse eliminado de un Ravan es para quedarse triste, ¿sabes? Evet, acı çok üzülürüm, çok üzülürüm. Yani her bir şeye göre mağlup olduğuma göre ve hatta Ravan'a karşı mağlup olduğuma göre çok üzülürüm. La Copa da da estas cosas y por esto es lo más divertido y más interesante en todo el mundo, la Copa. Kubok'da ona göre bu böyle oyunlarla çok maraq doğurur. Neyin ki Azerbaycan'da bütün dünyada kubok oyunları, kubok oyunlarına bu şeyler baş verir. Evet, kesmiş olsun deyirəm. Başı son oyunlar ümumiyyətlə enişdədir. Bəlkə Rəvan 10 futbolçu getdi, getməli, bunlar onların işində. Bakının əsl problemlərindən danışdın, cənab. Necəsi ki, ultimamente últimos 3 partidos Bakı, un jugador de Bakı ağın baxıldılar. Es la cosa de Rəvan o ki, no llevo 10 jugadores, yo descanso de eso. Əsl problemlərdir, bakı. No, es una falta de portería, está clarísimo. Que nosotros no tenemos jugadores arriba, lo estamos pagando muy caro. Bir tane problem var, yana o məndə qoymazdam ki, hücumsu yoxdur. Porque contra Inter hemos fallado 5-6, contra Sugay 10, contra... Inter qarşı 5-6 tane moment falan kurmadık. Falta de acierto, falta de gol. Sugay'da qarşı həmin şey, hücumda həmin şey təşərləndi. Esto es lo que tenemos. Nosotros dominamos partido, tenemos más posesión, pero... Onsa Peña'ya şans vermirdi. Yani dedi ki, mənim stilimdə deyil, hazır deyil, belə elə. Bu günlərdə demək olar ki, yəni, onun üstündə yıxmaq nə qədər əzə güzdü bilmirəm, amma hər halda Peña penaltını vuramadı, başı kənarda qaldı. Demək olar, artıq Peña'nın kariyerası baxılandı fantasy üçün. Demək olar mı ki, birinci oyundan sonra sanki komanda arxanlaşmaya yaranmışdı? Bu birinci sualdı. Esla primera pregunta, podríamos decir que después de primer jugador contra el partido de Ravan, ahora nuestro equipo salió más relajado. No, nosotros hemos salido controlando el resultado, hemos controlado el partido durante 80 y tantos minutos que se acercaron a la portería. Relajado no, porque a mí... Yo exijo mucho y me gustaría, y todo el mundo me gustaría mucho pasar. Bu razı doyurum, bir sazda çıxmışdır. Yəni, həm nəticəni qorumaq istəyirdi, həm də imkan istəyirdi, yaralanmaq istəyirdi. Amma 80 dəqiqə oyunda çalışdıq bunu qoruyalım, sonunda qatılmaq olacaqdı. Yox, mən... Yox, mən... Yox, mən... Yox, mən... Yox, mən... Rəvanın futbolçu penaltı vuranda fantasy artıq sonu 2 yıl ortamda getməyə hazırlaşır, qapıdan qayıtdı. Dedi, qol yazıyor. Həmin anda düşünmüş kimi, artıq başqa qalib gəldi və Rəvan futbolçu bir epizod oldu. Yəni, fantasy gəldi qapıya tərəf. Sazan hərənin bir cür bunu keçirmə şeyi var. Mən də bunu belə keçirdim. Özümə belə təsəllü tapmasın, belə getdim, gəldim.
özüm də penalti vurmuşam, çox vurmuşam və bir də ən zəhləm getdiyim şey də həyatda penalti seriyaları var. Ondan xoşum gəlir. Oyundan əvvəl hər iki məşqçiyə baxdım, fikir verdim. Rəqib məşqçi deyirdi, gülürdü, sanki yəni birinci oyunda onlar qalib gəldilər böyük hesabla. Amma cənab Pantsa baxın, çox yəni qayğı çəkirdi, qayğılı görsənirdi. Yəni heç vaxt bunu bu qədər qayğılı görməmişdim. Nədən rəng gəlirdi? El partido fueron ganadas de ellos, pero tú estabas así, ¿sabes? Siempre. Sí, pues estaba tenso, ¿sabes? Estaba tenso porque yo sé que lo que peligroso es una copa. Yani sizin nezara bilmiyorum. Tenía miedo de este partido, por supuesto. Elbette ki oyunda korkutmuş, tela kimi oynadı, yani her şey olabilirdi. Kubok oynadı, ben kubok oynadı, hemşe böyle şeylere hazır olurum. Ona göre ben böyle, yani siz deyim, heyecanlıydım sizinle. Yani bilirdim ki her anda neyse baş verirler. Por último, vale, lo de siempre, no come árbitros, porque esto es para no comentar, ¿sabes? Sazora hiç bakmadığım için bu üçünün hakimliği şahit etmesi lazım. Şahit yok.